Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin göstərişinə əsasən işğaldan azad edilmiş ərazilərdə dislokasiya olan hərbi hissələrin qoşun xidməti və bu hərbi hissələrdə xidmət edən hərbi qulluqçuların hər tərəfli təminatı və onların məişət şəraitini, sosial məişət şəraitini yaxşılaşdırılması istiqamətində işlər, aparılan işlər davam etdirilir. Bugünkü günə qədər 60-a dək işğaldan azad olunmuş ərazilərdə 60-a dək müasir avadanlıqlarla təchiz olunmuş müxtəlif təyinatlı qurğulardan ibarət modul tipli yaşayış yerləşmə məntəqələri artıq hərbi qulluqçularımıza təhvil verilib. Bununla da bu hərbi hissələrdə xidmət edən hərbi qulluqçuların məişət şəraiti daha da yaxşılaşdırılıb, onların gündəlik fəaliyyətinin aparılması, eləcə də döyüş və xidməti fəaliyyətlərinin aparılması üçün daha da yaxşı şərait yaradılıb. Bugün sizi Ağdam rayonuna dəvət etməyimizin də əsas səbəbi bu modul tipli yerləşmə məntəqələrinin biri ilə tanış etmək, burada olan imkanlarla sizi tanış etmək.